Beynəlxalq Valyuta Fondunun təsnifatına görə Türkiyə inkişaf etməkdə olan bir ölkədir. İnkişaf etmiş ölkələrin siyahısına baxsaq görərik ki, Avropa Birliyinin bir qisim ölkələri burada yox, məhz Türkiyənin olduğu siyahıda yer alıb. Türkiyənin yaxın bir neçə ildə inkişaf etmiş ölkələr siyahısında olacağı labüddür. Əmin olmaq üçün, qardaş ölkənin iqtisadiyyatında son 20 ildə baş vermiş inkişafa nəzər yetirmək yetərlidir. 2003-cü il, Rəcəb Tayyib Erdoğan Türkiyənin baş naziri seçilir. Türkiyənin dünya ixracatında 47 milyard dollardan 0,62% payı var. 2022-ci ilin nəticələrinə görə isə Türkiyə dünya bazarlarına 200 milyard dollardan daha artıq mal ixrac edib. Bu isə 2022-ci ildə dünya ixracatında 1%-dən çox pay deməkdir. Daha asan dildə desək, son 20 ildə Türk ixracının həcmi 6 dəfədən çox artıb. Hətta bu rəqəmlər də hələ Türkiyənin iqtisadiyyatının 20 ilə nə qədər böyüdüyünü tam əks etdirmir. Çünki bu yalnız ixracatın göstəriciləridir. Dünya Bankının 2021-ci ilin məlumatına görə Türkiyə 817,5 trilyon dollarla ümumdaxili məhsuluna görə dünyada 19-cu yerdədir və 2,1% paya sahibdir. Nəzərə almaq lazımdır ki, Türkiyə iqtisadiyyatı COVID-19 pandemiyasının nəticələrini uğurla dəf etsə də, pandemiya inkişafı istər-istəməz ləngitmişdir. Ümumdaxili məhsulun illik azalması isə Türkiyədə sonuncu dəfə 2009-cu ildə qlobal iqtisadi böhran zamanı qeydə alınıb. O zaman qərbdən şərqə kimi bütün iqtisadiyyatlar tənəzzül yaşamışdılar. Türkiyə iqtisadiyyatında hansı sahələrin öndə olmasına gəlincə, bir çoxları birinci yerdə turizmin olduğunu düşünsə də, əslində bu belə deyil. Türkiyə ümumdaxili məhsulda əsas pay 22,2%-dən istehsalındır. Bunun ardınca 13%-dən toptan və pərakəndə ticarət gəlir və ilk üçlüyü nəqliyyat və saxlama bağlayır. Bu göstəricilər isə Türkiyə iqtisadiyyatının dayanıqlığından xəbər verir. Sözsüz ki, qlobal maliyyə böhranları və ya pandemiyalar ona təsir edir. Lakin bu təsir nə Türkiyənin iqtisadiyyatını çöktürməyə, nə də ki, ciddi zərbə vurmağa qadirdir. Əlbəttə ki, bu heç nədən və bir anda yaranmayıb. İqtisadiyyatın şaxələndirilməsi, idxaldan asılılığın azaldılması, ixracatın artırılması, ölkə daxilində alıcılıq qabiliyyətinin artırılması Rəcəb Tayyib Erdoğanın 20 illik zəhmətinin nəticəsidir. Bugün istər köynək, istər pomidor, istərsə də avtomobilin üzərində Made in Türkiyə nişanının olması keyfiyyət və əlçatanlılıq zəmanətidir. Necə ki, Rəcəb Tayyib Erdoğanın 20 il ərzində Türkiyə iqtisadiyyatını yenidən müasir, çevik, zamanın tələblərinə dərhal reaksiya verərək transformasiya olmaq qabiliyyətinə sahib bir iqtisadiyyat qurması qardaş ölkənin yaxın 10 illər ərzində yalnız irəli gedəcəyinə zəmanətdir.